Shake your booty on the floor, baby. Hürmetli izleyiciler. Ben Subhan Azimzade. İstanbul'da aşpazlar yarışmasının kızıl mükafatçısı. Kızıl mükafatımı ben, bak, bu gördüğünüz çığındır soruslu rızık dobalığı, qara kürü və üstündə marinatlanmış çarxıda belə deyək ki, borcluyam. Bak, gördüğünüz tabak asatrin balığı, çoğundur sözlü, risotto ve qara küründür. Bu, məhz bu tabak mənə kızıl mükafatı kazandırdı. Yarışma başlandığı andan çok çətin idi. Yani mən inanmazdım ki, dünya çapında məşhur şeflər vardı orada. Mən olanın aslında qalibi gəlmir. Bəlkə də nağıl idi. Ancaq ki, mən bacardım. Bacarımı mən Baku Kitchen Akademi rəhbəri Fırat Dursunbəyə çox borcluyam. Çünki məhz onun məsləhəti sayəsində mən onun məsləhəti dinlədim və onun məsləhəti sayəsində kızıl mükafatı kazandım. Önceden dediğim kimi haradasa 15-16 yıl civarında ben bu sənətdəyim. Lakin bu sənət məndə belə deyək ancaq bayağı milli mətbəxlə məhdudlaşdırılmış səviyyədə idi. Bu akademiyaya gələndə 2 ay oldu. Bu iki ay ərzində inanılmaz dərəcədə çox bilgilər əldə elədim. Yeni texnologiyalar, yeni kəsmə üsulları, yeni pişirmə texnologiyaları. Və bu texnologiya sahəsində, bu bilgilər səviyyəsində mən iki ay ərzində, yəni ki, belə baxdığında qısa bir müddətdir. Lakin çox yüksək, belə deyək, səy nəticəsində mən bunu əldə elədim. İnşallah gələcəkdə daha çox planlarımız var qədərdə. Qonqon yarışı var, Danimarka yarışı var. Oraları düşünürük biz. Görə inşallah yaxşı olur. Bizi hər zaman dəstək verən Vizyon TV və Öz Qayış İşitlər qrupuna dərin minnətdarlığımızı bildiririk. Və hər kəsi Baku Kitchen Akademiyanın tələbəsi və məzunu olmağa dəvət edirik. Azərbaycan mətbəxi olduqca genişdir. Çox əsrlik tarixə malikdir. Ancaq bizim mətbəximiz Avropa mətbəxi ilə müqayisə edilib da belə deyək, doğru bilə bilsək ağıllı mətbəxdir. Yəni ki, bizim atababalarımız hansı yeməyi, hansı tərəvəz edilməyi, həzm prosesini daha nə cür həzmə kömək edəcəyini əvvəlcədən sanki düşünüb başlayırlar. Qədim mətbəx dediyim kimi, sadə adicə bir, məsələn, şəkər qalanı, paxlavanı götürsün, 2500 il yaşa malikdir. Yəni, mümkün deyil ki, 2500 il yaşa malik olan bu şiriniyyatların yeməkləri cəmsi bir broşür kitaba çıxsın. Bunları toplama lazımdır. Bir vahid bir kitab halına, tom halına salmaq lazımdır. Bu da indi bizim öhdəmizə düşür. We'll be right back.
bizim əsas dayanımız Azərbaycan mətbəxini dünya çapında tanıtmaqdır. Lakin dünya çapına girmək üçün öncə Azərbaycan mətbəxini qərb standartlarına, daha doğrusu Avropa standartlarına uyğunlaşdırmaq lazımdır. Yəni istər servis baxımından, təqdimat baxımından, uyğunluq baxımından, kalor baxımından və sağlık baxımından bunu uyğunlaşdıracaq. Və bu mənə Bakı Kilisinin akademiyada artıq başlamışıq. Bu denemeler başlanılıb. Yəni sunum, görünüş, kalorilər, sağlık baxımından hər şey yani buradaki rəhbərin dediyi kimi Azərbaycan mətbəxini yüksək səviyyədə çatdırmaqdır. Bu çöndür sorusudur. Turşuya bölümü çöndür sorusudur. Bu isə bizim Azərbaycanın məşhur balığının biri asatrin balığıdır. Asatrin balığının bir hissəsidir. Burada İtalyan döyüsü məşhur olan risottodur. Üstündə isə qara ikradır. Onun üzərində də üşüyübdür. Bu isə kartofdur. Marinat olunmuş kartofdur. Ben olsa da başka zibir olurdu. Ben gülmek için gündüzeydim hani. Ha? Ses ne yapmaz ha? Hala bu çoğundur sorusudur böyle gördüğünüz gibi. Asatrin balığıdır. Burada yani, İtalyan büyüsüdür. Meşhur risotto büyüsüdür. Üzerinde kara kürüdür. Ve onun üstünde de dekor kimi şüt istedir. Bu formadan çıkmış kartofdur və düz istiyor və marinat olunur.